Diqqətiniz qanunla bizdə olsun. Vətəndaşları aldadaraq pullarını əlindən alan tikinti şirkətləri. Tələduzluqda iddiam olunur, olmalıdır. Vətəndaşın pulunu mənimsəyirlər. Əslində tikinti şirkətlərindən ev alan mənzil sahiblərinin hansı hüquqları yaranır? Binanın bir mərtəbəsi belə tikilməyib, orada mənzil alınması ilə bağlı müqavilə bağlayırlar. Bu yanlış bir şeydir. Tikinti şirkətləri vətəndaşların əli ilə hansı formada vergidən yayınmağa çalışırlar? Vətəndaş burada sur və hətta onun tələbi ilə razılaşır ki, bu vergidən yayınsın. 28 yanvar, saat 12:30-da qanunla bizdə.